Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Müğənni Nadir Qafarzadədən xəbər var. Nadir sosial media hesabından yeni paylaşım edib. Qusarda həyat yoldaşı ilə istirahət edən Nadir Qafarzadə, həyat yoldaşı ilə olan yeni bir görüntüsünü Instagram hesabından sevənləri ilə bölüşüb. Fotoya qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Sözü gedən fotonu təqdim edirik. Buyurun, izləyin.